العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين وسلم تسليما كثيرا. اللهم اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا ما علمتنا وزدنا علما. İnşallah elə bir mövzu barəsində danışmaq istəyirəm ki, o mövzu barəsində 100 dəfələrlə eşitmisiniz. Amma inşallah ki, eşitməyimizdə fayda var. Fatihə surəsi barəsində. Bu surə nə qədər haqqında öyrənsək, öyrənməyimizə ehtiyac olan bir surədir. Hətta bəzi alimlər buyurur ki, bu surə barəsində nə qədər kitablar yazmaq olar, bitməz. Çox dərin mənaları var və nəyə görə lazım haqqında çox öyrənmək, daha dərin bilgimiz olmaq? Ona görə ki, bu hər bir kəsin, daha doğrusu hər bir müsəlmanın gündəlik həyatıdır. İstər namazında olsun, istər gündəlik həyatında olsun. Ona görə daha doğru, daha dolğun öyrənmək hər bir kəsə lazımdır. Bəlkə qapı bağlansın, yoxsa? Fatihə surəsini haqqında danışmağa iki qismə ayırmaq olar. Birinci qism surə haqqında, ikinci qism surənin təfsiri haqqında. Yəni, ayələrinin təkər-təkər təfsir haqqında. Yəqin ki, bugün təfsir haqqında çatmasaq da, amma surə haqqında Allahın izindən müxtəsər olaraq qısaldılmış şəkildə danışaraq. Fatihə surəsinin bir çox adları var və adlarının sayının çox olmağı da elə surənin əzəmətli surə olmasına dəlalət edir. Adlarından birincisi elə Fatihə surəsidir. Fatihə açan deməkdir, açılan deməkdir. Və ona görə belə adlanım ki, Quran kitabı, Allah subhanahu kitabı bu surə ilə başlayır. Və həmçinin namazlar bu surə ilə başlayır. Ona görə də Fatihə surəsi elə Fatihə adı ilə və ən məşhur olan adı da elə Fatihə adıdır. Həmçinin surənin adlarından biri Ummul Qurandır, Quranın anası. Necə ki, bəzi rivayətlərdə gəlir həmçinin Ummul Kitəb, kitabın anası, yəni Quran kitabının anası. Ümumiyyətlə, bir şeyin anası ərəb dilində o vaxt verirlər ki, o hər şeyi özündə əhatə edən şamil, kamil olsun. Necə ki, Məkkə Ummul Qura, yəni şəhərlərin, kəndlərin anası adını daşıyır. Nəyə görə? Çünki bütün hər kəs ora yönəlir. Hər kəsin yönəlmə yeridir. Hətta bəzi müasirlər deyirlər ki, doğrudan həm də mərkəzdir. Yəni, doğrudan da yerin mərkəzidir. Allah aləm doğrusunu Allah bilir. Fatihə surəsinin adlarından biri də Ummul Qur'an, Qur'anın anası. Yəni, bütün Qur'anda olanın məğzini müxtəsər şəkildə özündə cəm eləyib. Həmçinin məşhur adlarından biri də Səbə Məsən idi. 7 ayəsi olduğuna görə belə adlanıb və həmçinin məsəni, yəni xüsusiləşdirilən ayələri və həmçinin nazil olması da xüsusən Peyğəmbər s.ə.v. nazil olduğuna görə, yəni bu adlanıb. Və təbii ki, burada dediyimiz hər bir adın da yəni dəlillər var, yəni hədislər var bu adlanmasına. Lakin mövzu daha geniş olmasın deyə tək-tək, yəni dəlilləri çadalmağa ehtiyacı yoxdur. Səbə məsəni haqqında, məsələn, Allah Subhanahu Qur'anı buyurur: "Laqad ataynaka səbə'en minəl məthani vəl Qur'anil azim." Həmçinin Fatihə surəsinin adlarından Əl-Vafiyə. Bu adla ona görə adlanır ki, Fatihə surəsi bütövdür, birdir.
digər surələr kimi parçalanmır namazda. Hər hansı bir surənin namazda bir ayəsini oxuya bilərsən. Məsələn, Fatihədən sonra hər hansı İxlas surəsini başla, bir ayəsini oxu, sənin namazına xələl gətirməz. Lakin Fatihə surəsini kamil oxumalısan. Nəinki onun, məsələn, deyək ki, yarısını birinci rəkətdə, yarısını ikinci rəkətdə, heç bir hərfini belə kəsə bilməzsən. Kəssən, doğru olaraya görə batil etmiş olarsan namazı və yaxud da həmin rəkətini. Həmçinin Fatihə surəsinin adlarından həmd, şükür, dua və s. kimi adları var. Təbii ki, həmd adlanması, həmd surəsi və yaxud da əl-həmd surəsi, yəni başlanıcının həmdən başlamasından bağlıdır. Həmçinin eyni vaxtda dua adlanır. Həmçinin adlarından biri də namazdır, əs-salət. Bütün namazlarda oxunması və onsuz namazın doğru olmaması, batil olmasına görə. Və həmçinin adlarından biri də şəfa, şəfiyə. Necə ki, Peyğəmbərimiz ona Allahın səvazı sam olsun buyurur. O, bütün yəni, xəstəliklərə şəfadır. Həmçinin adlarından biri də Qur'an-ül Azim, əzəmətli Qur'an. Bu barədə yenə Qur'an ayəsi və hədislər keçməkdədir bu adına dəlalət edən. Həmçinin bəzi sələflər rüqyə adlandırıblar. Necə ki, Əbu Səlim Xudri radiyallahu anhın hədisində keçməkdədir. Bu hədis sonra gələcək. Fatihə surəsi ilə səhabələr rüqyə etmişdilər və ilan sancan və yaxud da əqrəb sancan şəfa tapmışdı buna görə. Və belə, yəni Fatihə surəsinin bir çox adları var. Həmçinin adlarından kəfiyə, kifayət edən. Çünki özündən başqalarından kifayət edir. Yəni, başqasına ehtiyacı yoxdur. Necə ki, namazda və həmçinin ümumən onun mənasına görə yəni Quranda olan hər bir şey müxtəsər olaraq özünə cəlb etdiyinə görə. Həmçinin Fatihə surəsinin nazil olması barəsində Cibril əleyhissalam Fatihə surəsi nazil olanda Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında oturmuşdu. Yanında idi. Lakin bu Fatihə surəsinin daha doğrusu ilk nazil olmasında Cibril əleyhissalam özü nazil etmişdi. Cibril əleyhissalam özü nazil etmişdi Fatihə surəsini. Lakin başqa bir dəfə də Cibril əleyhissalam Peyğəmbərin yanında idi və göydən səs gəldi. Başını qaldırdı, yuxarı baxdı və sonra dedi ki, bu, səmada bir qapıdır, hansı ki, bugün açıldı və bundan öncə heç vaxt açılmamışdı. Və bir mələk nazil oldu. Hansı ki, o mələk bundan öncə yeryüzünə heç vaxt nazil olmamışdı. Və salam verdi və dedi, müjdələn, yəni Peyğəmbərə müjdə olaraq müjdələn sənə nazil olmuş iki nur ilə Fatihə surəsi və Bəqərə surəsinin son iki ayəsi Əmənər Rasul. Yəqin ki, bilirsiniz, bilməyənlər də əzbərləsin. Təbii ki, hər gecə də yatmazdan öncə oxunan zikirlərdəndir. Ona görə çalışan hər kəs Əmənər Rasulü əzbərləsin. Bəqərə surəsinin son iki ayəsi buyurur ki, müjdələn sənə nazil olmuş bu iki ayə ilə, yəni Fatihə surəsi və Bəqərə surəsinin son iki ayəsi ilə. Bu hadisə təbii ki, Məkkədə olmuşdu, lakin bundan öncə Fatihə surəsi Məkkədə nazil olmuşdu və bu barədə Allah subhanahu ta'ala Quranda buyurur, Nəzələ bihi ruhul əmin alə qalbikə litəkunə minə munzirin bilisəni arabi mubin. Şuara surəsinin 193-195-ci ayələri.
Yəni Fatihə surəsini Cibril əleyhissalam özü, yəni Allah Subhanahu Cibril əleyhissalam vasitəsilə birbaşa vəhy eləyib. Çünki Quranın vəhyinin müxtəlif formaları var bilirsiniz. Lakin Fatihə surəsini Cibril əleyhissalam özü gətirib. Alim arasında rəy müxtəlifliyi var ki, Fatihə surəsi 2 dəfə mi nazil olub? Yoxsa, yəni birinci dəfə nazil olması nə idi? Yoxsa Məkkə surələrindən, yoxsa Mədinə surələrindən? Doğru olandır ki, Fatihə surəsi Məkkə surəsindəndir. Məkkədə nazil olub. Ümumiyyətlə bilir ki, namazın fərziyyəti Məkkədə olub. İsra Miraç hadisəsi və namazın 5 vaxt namazın fərziyyəti Məkkədə olub və Cibril əleyhissalam da bu surəni Məkkədə təbii ki, gətirib Peyğəmbər əsasına. Lakin Mədinədə nazil olan nə idi? Yəni təkrar olaraq nazil olmuşdumu? Bəzi alimlərdən bu rəy mövcuddur. Yəni Fatihənin əzəmətliyinə və fəzilətinə dəlalət edir deyirlər bu. Lakin vallahi həlim doğru olan necə ki rəvayətdə gəlməkdədir ki, nur olaraq endirib, yəni onun nurunu yəni həmin mələk gəldi biraz öncə oxuduğumuz hədisdə. Və müjdə, daha doğrusu onun nurlu olmasından müjdəni yəni gətirmişdi həmin mələk. Yəni bu barədə yəni alim arasında uzun yəni rəy müxtəlifində uzun deyək mübahisələr var, lakin dediyimiz onun xülasəsidir. Məkkə və yaxud Mədinə surəsi olması barəsində dedik ki, Məkkədə nazil olub və heç bir şəksiz Məkkə surələrindəndir, lakin Mədində, yəni dediyimiz kimi, o qissədə vardı olduğu kimi müjdəsini gətirdim. Ayələrinin sayına gəlincə, Fatihə surəsinin ayələrinin sayı. 7 olmağına heç bir şək yoxdur. Əslində, buna elə Quran ayəsi dəlalət edir. Səbəb məfəni, yəni ayə sayı 7-dir. Lakin yüngül bir rəy müxtəlifi var ki, Bismillahirrahmanirrahim Fatihə surəsindəndir yoxsa yox. Əksər alimlərə görə Bismillahirrahmanirrahim Fatihə surəsinin bir ayəsidir. Deyir ki, bugün oxuduğumuz Musafda, Quran kitablarında görürsünüz, Bismillahirrahmanirrahimi rəqəmləyiblər. Ayə rəqəm olaraq, bir olaraq rəqəmlənib. Lakin alimlərdən kimi görüb ki, Bismillahirrahmanirrahim heç bir surənin ayəsi deyil, həmçinin Fatihənin də. Lakin 7 ayə, sonuncu ayə 2 ayədən ibarətdir. Yəni, ayrı-ayrı iki aydan ibarətdir. Yəni, sonuncu ayın iki hissəyi bölürlər. Lakin doğru olan və məşhur olan rəy odur ki, Bismillahirrahmanirrahim birinci ayəsidir və yalnız Quranda Fatihə surəsinin ayəsidir. Digər surələrin ayəsi deyil, yalnız Fatihə surəsinin ayədir. Və soruşa bilərsiniz ki, bunu bu dərəcə xırdalığını bilməyin nə ehtiyac var? Çünki Fatihə surəsini namazda oxumaq vacibdir və buyurur ki, hədisində Peyğəmbərimiz, ona Allahın salavatı və salamı olsun, Fatihəsi olmayan namazda yoxdur. İnşallah bu mövzuya gələcəyik. Ayənin də surədən olub-olmadığını bilmək ona görə lazımlıdır ki, biləsən ki, yəni oxumaq onu vacibdir, yoxsa yox. Yəni, Bismillahirrahmanirrahimin kimsə əgər unutsa və yaxud da oxumasa, namazı doğrudur, yoxsa yox, doğru olandır ki, oxumaq nədir? Vacibdir, mütləq oxunmalıdır. Müəllif belə bir başlıq gətirir həmçinin Fatihə surəsinin öncəki kitablarına olan bağlılığı. Təbii ki, bu bağlılıq deyən nə qəsd olunur? Bilirsiniz, Quran kitabı özündən öncə nazil olmuş bütün kitabları təsdiq edəndir və hamısında əhatə edəndir. Şamildir, kamildir. Və Fatihə surəsi də Quranın anasıdır. Yəni, onun sanki müxtəsəri, hər şeyi yəni, müxtəsər şəkildə özündə toplayandır və ona görə bəzi alimlər buyururlar ki, Fatihə surəsi özündən öncəki bütün kitabları da sanki özündə cəm edib, özündə olan o dərin mənası ilə, dərin elmlə və həmçinin fəziləti ilə. Lakin Fatihə surəsinin fəzilətinə gəlincə, çox sayılı hədislər var Fatihə surəsinin fəzilətindən. Yəni, əslində, elə böyük bir mövzu olan qədər çox sayılı dəlillər var. Lakin, yetər ki, bəzi fəzilətlərini diqqət eləyək.
Buxar rəhməhullahın rəvayət etdi, hədisdə buyurulur ki, Əbi Səid adlı bir sahabə namaz qıldığı zaman Peyğəmbərimiz ona Allahın və salavatı və salamı olsun, onu çağırır. Və sahabə namazını bitirdikdən sonra gəlir Peyğəmbərimizin yanına, ona Allahın salavatı və salamı olsun və buyurur, soruşur ki, sənə mani olan nə idi ki, mən sənə çağıranda gəlməyinə? Cavab verir ki, mən namaz qılırdım. Və cavabında buyurur Allah Rasulu, ona Allahın salavatı və salamı olsun. Bəs Allah Subhanahu ve Taala'nın bu ayəsini bilmirsən mi ki, Ya eyyuhellezine amenu istecibu lillahi ve lirasul. Ey iman gətirənlər, Allah'a və onun Rasuluna icabət edin, cavab verin. Və sonra buyurur Allah Rasulu, ona Allahın salavatı və salamı olsun. Sənə Qur'anın ən əzəmətli surəsini öyrədinmi məsciddən çıxmazdan öncə? Və Allah Rasulu, ona Allahın salavatı və salamı olsun, məsciddən çıxmaq istəyəndə sahabə yaxınlaşır və deyir ki, yadına salır ki, sən mənə demişdin ki, məsciddən çıxmazdan öncə sənə Qur'anın ən əzəmətli surəsini öyrədəcəm. Allah Rasulu buyurur, Əlhamdülillahi Rabbil Aləmin, hiyə səbəl məthəni və Qur'an-ı azimin ləzi utituhu. Bu, Əlhamdülillahi Rabbil Aləmin, bəzən görərsiniz ki, surələri onun ilk ayəsi ilə adlandırırlar. Və buyurur Allah Rasulu, ona Allahın salavatı və salamı olsun, bu Əlhamdülillahi Rabbil Aləmindir, yəni Fatihə surəsidir. Hiyə səbəl məthəni, o 7 ayədən olan, o, hansı ki, bu adı haqqında biraz öncə danışmışdıq, xüsusiləşdirilmiş, yəni xüsusi endirilmiş bu surədir. Və Qur'an-ı Azim həmçinin əzəmətli Qur'andır. Bu adda biraz öncə toxunmuşdur. Hansı ki, buyurur Allah Rasulu, o mənə indirilib, mənə verilib. Və həmçinin Əbu Hüreyrədən radiyallahu anhdan rəvayət olan hədisdə isə buyurulur, yəni həmin biraz öncə qeyd etdiyimiz hədisə əlavə olaraq, sənə elə bir surəni öyrədinmi ki, o nə Tövratda, nə İncildə, nə Zəburda nazil olub? Və sahabi buyurur ki, bəli, ey Allahın elçisi, buyurur ki, mən məsciddən çıxmazdan öncə onu sənə deyəcəm və hədisin davamı biraz öncə zikr etdiyimiz hədis, yəni Fatihə surəsinin olduğunu Allah Rəsulu, ona Allahın salavatı salam olsun, qeyd edir. Və həmçinin İmam Nəsai rəhməhullahın səhih isnadla Ənəs ibn Məlik radiyallahu anh rəvayət etdiyi hədisdə isə bir kişi Peyğəmbərimizə, ona Allahın salavatı salam olsun, yaxınlaşır və ona çevrilir Allah Rəsulu sallallahu aleyhi ve səlləm və deyir ki, sənə ən Qur'anın ən əfsəl surəsi haqqında xəbər verinmi? Və sonra buyurur ki, Əlhamdülillahi Rabbil Aləmin. Həmçinin Abdullah ibn Cəbir radiyallahu anhunun rəvayət etdiyi hədisdə isə buyurulur, Allah Rəsulu, ona Allahın salavatı və salamı olsun buyurdu, ey Abdullah ibn Cəbir, sənə ən əzəmətli surə haqqında xəbər verinmi? Deyir ki, bəli, ey Allahın elçisi buyurur ki, Fətuhətli kitab, kitabın Fatihəsi, yəni Fatihə surəsi. Və bundan başqa da, yəni müəllif burada çoxsaylı hədislər qeyd edib və qeyd olunmayan da çoxsaylı hədislər var, lakin kifayətdir Fatihə surəsinin əzəmətinə, həmçinin fəzilətinə dəlalət etmək üçün bu oxuduqlarımız. Və həmçinin Fatihə surəsinin özəlliklərindən biri də yalnız bu ümmətə və yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmə verilməsidir. Necə ki, bundan öncə də bir hədisdə keçmişdir bu ara dedik. Allah subhanət hala bu surəni yalnız Peyğəmbər səmə, yalnız bu ümmətə nazilləyib. Bundan öncəki ümmətlərin heç birinə bu surə verilməmişdir. Bilirsiniz, bir çox ayələr digər kitablarda da nazil olmuşdu. Yəni, öncəki kitablarda da nazil olmuşdu. Lakin bu surə bu qədər əzəmətli olmasından baxmayaraq,
Yalnız Allah Subhanahu Taala bu ümməti bu surə ilə şərəfləndirib. Və həmçinin bu surə Qüdsədisdə buyurur ki, Allah Subhanahu Taala bəndəsi ilə, qulu ilə öz arasında ikiyə bölüb. Surənin xüsusiyyətlərindən biri də odur ki, Allah Taala bu surəni bəndə ilə öz arasında ikiyə bölüb. İmam Müslim rəhməhullahın Əbu Hüreyrə radiyallahu anh rəvayət etdiyi hədisdə buyurulur. Buyurur ki, Allah Rəsulundan ona Allahın salavatı salam olsun eşitdim. Deyir ki, Allah Taala buyurur. Allah Taala buyurur demək mənası nədir? Yəni hədis qüdsi hədisdir. Buyurur ki, Allah Taala namazı bəndəmlə öz aramda iki yerə böldüm. Baxın bu hədisdə Fatihəni adlandı. Allah Taala nə adlandırdı Fatihəni bu qüdsi hədisdə? Namaz adlandırdı. Namazı bəndəmlə öz aramda ikiyə böldüm. Baxsaz hədisin davamına görəcəksiniz ki, söhbət ancaq Fatihədən gedir. Rukudan, səcdədən, təşəhhüddən və s. getmir. Yalnız Fatihədən gedir. Və bu qüdsi hədisdə Allah Taala bu surəni namaz adlandırır. Yəni namazda ən önəmli yer tutduğuna görə onu elə namaz adlandırır. Və buyurur ki, namazı bəndəmlə öz aramda ikiyə böldüm. Və bəndəmə istədiyini verərəm. Və sonra buyurur, bəndəm dediyi zaman ki, Əlhamdülillah Rabbil Ələmin, Allah Taala buyurur, bəndəm məni həmd etdi. Həmədəni əbdi, bəndəm məni həmd etdi. Qul oxuduğu zaman ki, Ər-Rəhmən, Rəhim, Allah Taala buyurur, bəndəm məni tərif etdi. İnsan qul oxuduğu zaman ki, Məlik Yevmiddin Allah Taala buyurur ki, bəndəm məni məcd etdi. Və sonra buyurur ki, bəndə oxuduğu zaman ki, İyyəkə nə'budu və İyyəkə nəstə'in Allah Taala buyurur, bu mənimlə bəndəmin arasındadır və bəndəmə istədiyimi verərəm. Və sonra qul oxuduğu zaman ki, İhtinə sıratəl müstəqim, sıratəl ləzinə ənəmtə aleyhim, qayril məqdub aleyhim vələddalin. Allah Taala buyurur ki, bu bəndəm üçündür, hədəli əbdi və li əbdi məsəəl və bəndəmə istədiyini verərəm. Allah Subhanahu Taala deməli, bu surəni namaz adlandırır, Fatihə surəsini və həmçində mənasına baxsaz, surəni tam İki ayırır. İlk üç ayə Allaha məxsusdur. Bəndənə Allahı tərifidir. Həmd etməsi, məcd etməsidir. Dördüncü ayə ortadan, yarı-yarıdır. Yarısı, İyyəkə nə'budu, yalnız sənə ibadət edirik səsi Allaha və İyyəkə nəstə'in, yalnız səndən kömək diləyirik. Təbii ki, kömək dilemək bəndə özü üçün istəyir. Özü üçün dolayır. Yəni, deyir, Allah subhanahu buyurur ki, bu yarı-yarıyadır. Və ondan sonra yerdə qalan ayələr də bəndəyə aiddir və Allah Taala buyurur ki, və bəndəmə də istədiyini verərəm. Və Fatihə surəsi həmçinin necə ki adlarında qeyd etmişdik, Ruqya oxunan və Şəfə adlanan surədəndir. Allah Subhanahu Taala ümumiyyətlə Qur'anı şəfə olaraq nazil edib, və xüsusən də Fatihə surəsi Quranın ən əzəmətli surəsi olaraq və məşhur hədisi hansı ki biraz öncə qeyd etdik Əbu Səidin Xudri radiyallahu anhudan rəvayət olan hədisdir. Bir dəstə səhabə səfərdə olduğu zaman bir yaşayış məntəqəsinin yanından keçəndə onların qonağı olmaq üçün yəni qonağı olmaq istəyirlər və qəbul etmirlər. Lakin sonra həmin cəmaat özlərinin ağasının seydini əqrəb sancdığını və sizlərdə bir əlac varmı deyə soruşurlar. Səhabə də gelib onu ruqya edir və sonra onlara bir dəstə qoyun verirlər. Bir neçə qoyun verirlər və səhabə onu qəbul etməkdən imtina edir, ehtiyat edir daha doğrusu və gəlir Allah Rəsulundan ona Allahın salavatı olsun soruşur ki, soruşur və cavabına buyurur ki, sən nə bilirsən ki, ruqya nədir? Yəni,
necə rüqyə etdin? Və cavabına buyurur ki, mən Fatihə surəsi rüqyə etdim və Peyğəmbərimiz ona Allahın salavatı salam olsun buyurur ki, qoyunları götürün, bölüşdürün və mənim üçün də pay ayırın. Və Allah Rəsulunun mənim üçün pay ayırın sözünün mənası, yəni onun halal olmağının yəni daha dolğun çatdırmaq üçündür. Əslində, özü üçün bir şey istəmək üçün deyil, lakin onun halallığını insanlar daha doğru, dəqiq bilsinlər deyə. Və həmçinin Fatihə surəsinin şəfaya səbəb olan olmasına başqa dəlillər də mövcuddur. Necə ki, İmam Beyhəqinin Abdullah bin Cəbirdən rəvayət edir, hədisdə burada qeyd olunur və hədisin bir hissəsində buyurulur ki, sonunda fiyə şəfə min kullidə Fatihədə hər bir xəstəliyə dəva var, lakin bu hədisin isnadında zəiflik var. Və həmçin müəllif burada başqa bir çox rəvayətlər də qeyd edib. Fatihə surəsinin məqsədlərinə gəlincə isə Fatihə surəsi özündə bir çox məqsədləri əhatə edir. Baxsaq, Fatihə surəsi tövhidə dəlalət edir. Tövhidi özündə bütün qisimlərini şamil edir. İnşallah bu məsələyə toxunarıq. Və həmçinin Allah subhanahu taalanın hər şeyə qadir olmasını, bütün işləri özü idarə etməsini, hər şeyin Allaha qayıtmasını yəni göstərir. Baxsaq, İslam şəriətinin ən böyük məqsədlərini Fatihə surəsi özündə toplayıb. Ən böyük əzəmətli məqsəd nədir? Allahın təkləşdirilməsidir, tövhiddir, hansı ki Fatihə surəsi özündə toplayıb. Həmçinin Fatihə surəsində Allah subhanahu taalanın ad və sifətləri toplanıb. Allah, Ər-Rab, Ər-Rahman, Ər-Rahim, Məlik və sifət və Məliki Yevmiddin, həmçinin din günü sahibi. Ona görə əsma sifətində, yəni bu da Allah subhanahu ən əzəmətli məqsədlərindən biri də Allah Taalanın özünü Quranda və sünnədə tanıtmasıdır. Hansı ki, Fatihə surəsi Allah Taalanın bir çox adlarını yəni tanıtmaqdadır. Həmçinin Allah subhanahu taalanın böyük dəyərin hikmət sahibi olmasına, əmir və qadağanların Allahdan olmasını Fatihə surəsi dəlalət edir. Və həmçinin dirilişin Allahda olmasına və insan ağlına baxsaq, heç nə başa düşülən deyil. İnsan yəni başa düşə bilməz. Yaradılış nə üçün idi, nəyə görə sorğusal olunur, nəyə görə diriliş var və nəyə görə cənnət cəhənnəm var. Lakin bunların hamısı Rəbbimizin dərin, kamil hikmətinə bağlıdır. Ona görə Fatihə surəsində həmçinin Allah Taalanın hikmətinə dəlalət var. Və Allah Subhanahu Taala buyurur başqa ayədə ki, kim zərrə qədər yaxşı iş görsə əcrini alar, kim zərrə qədər pislik etsə onun da məsuliyyətini daşıyar. Yəni ona görə baxsaq Fatihə surəsində bu ayə keçmir. Lakin dəlaləti var. Məliki yevmiddin, din gün sahibidir, qiyamət gün sahibidir. Yəni, haqqı hesab üçün Allah qarşısında duracaqsınız. Və həmçinin başqa ayda altı buyurur ki, həqiqətən insan nə edirsə, oyuna rastlaşacaq sonunda. Yəni, baxsaq, bir çox ayələri, bu mənalı ayələrə görər ki, kökü hara qayıtmaqdadır? Fatihə surəsinə qayıtmaqdadır. Həmçinin Fatihə surəsinin ortaya qoyduğu məqsədlərdən Adəm övladını iki qismə ayırır. İman cəhətdən birinci qism Allaha iman gətirib bilib əməl edənlərdir. Haqqı bilib, haqqa əməl edənlərdir, hansı ki Allah subhanahu taala onları adlandırır. Əllədinə ənəmtə aleyhim. O kəslər ki, Allahın nemət verdiyi kəslər kimlərdir? O kəslər ki, onlar haqqı biliblər, iman gətiriblər və ona əməl edirlər. Altına buyurur, Ələyəkəllədinə ənəməllə aleyhim və
nəbiyyin və sıddiqin və şühədə və salihin həsnu ulaikə rafiqa. Onlar o kəs Allahın nemət verdiyi kəslər, o kəslərdir ki, peyğəmbərlərdən peyğəmbərlər, sıddıqlar, şəhidlər və salihlər və bu nə gözəl yoldaşlıqdır. Və həmçinin Fatihə surəsində Allah Subhanahu taala bu qismi ayırır ki, insanlardan bir qismi Allaha iman gətirib salih əməllərlə məşğul olandır. Əslində baxsaq fikirləsək biz Fatihə surəsini hər gün nə qədər oxuyuruq, amma bu incəliklərə diqqət eləmirik. Hər ayəsində nə qədər dərinlik var, nə qədər incəlik var, həm ümumiyyətlə heç bəlkə fikrimizə gəlmir. Bəzən insan oxuyur, nəinki bu dərinliklərə fikir vermir, heç necə oxuduğundan xəbər olmur. İkinci qism insansa o kəslərdir ki, onlar öz istəklərinə, öz nəfslərinə tabi olan, yəni Allah Rasulunun yolunu, ona Allahın salavatı salam olsun, seçməyən kəslərdir. Hansı ki, onları Allah Subhanahu taala vəsf edir ki, qayril məğlub əleyhim və yəddalin, o kəslərin yoluna yox ki, onlar qəzəb edəblər və yollarını azıblar. Yəni, insanları Allah Subhanahu taala Fatihə surəsində iki qismə bölür. Təbii ki, burada da məqsəd və fayda odur ki, hər kəs özü üçün yolu seçsin. Biləsən ki, sən kimlərdən olmaq istəyirsən və hansı yola can atırsan, hansı yol sənin yolundur, hansı yolla getməlisən. Həmçinin Fatihə surəsində öyrətmə üslubu var. Öyrətmə üslubu var. Tərğib, yəni müjdələmə, həvəsləndirmə, rəğbətləndirmə üslubu var. Necə ki, Allah təala buyurur, Sıratəl-ləzinə ənəmtə aləyhim. O kəslərin yoluna ki, onlara nemət vermisən. Yəni, Allah təala bu yola rəğbətləndirir. Və o yolda olanları müjdələdiyini xəbər verir və həmçinin təhzir, çəkindirmə üslubu var. Yəni, qorxutma üslubu var. O da, yəni, ayənin davamı qayril məqlub aleyhim və ləddalin. Həmçinin dua üslubunu öyrətmək var Fatihə surəsində. Dua üslubunu öyrətmək var. Sən Allahdan istəyirsən, ihdinə sıratəl müstəqim, doğru yolu yönət. Amma sonra hansı cür? Sıratəl-ləzi ənəmtə aleyhim, duanın davamı ispatla gəlir. Yəni, bizi doğru yola yönət, nemət verdiyin kəslərin yoluna və həmçinin duada icazəlik deyəsən ki, və filan-filan yola da yox. Yəni, yaxşını istəməklə, pislərdən olmamağı, pislərin yolunda olmamağı da, yəni, bu cür dua üslubunu da Allah subhanət hala bizə bu ayədə öyrətməkdədir. Əslində, bundan daha çox da dərində mənalar var, lakin müəllif özə qeyd edir ki, müxtəsər şəkildə yalnız bunları gətirir. Və həmçinin Fatihə surəsinin özəlliklərindən biri də onun, yəni qeyd etdiyimiz kimi, namazda ən, yəni namazın ərkanlarından biri olmasıdır. Necə ki, hədisində Peyğəmbərimiz, ona Allahın salavatı salam olsun buyurur, kimin Fatihəsi yoxdursa, yəni kim əgər namaza Fatihəsini oxumayıbsa, onun namazı yoxdur. Lə salatə limən ləm yaqraq bil Fatihətli kitəb. Kim əgər Fatihəni oxumazsa, onun namazı yoxdur. Həmçin bu mənalı başqa hədislər də var. Əgər insan namazda Fatihəsini oxumazsa, hər hansı bir rəkətində nə etməlidir? Qardaş deyir ki, rəkəti təzdən qılmalıdır, başqa bir qardaş deyir ki, namazı təzdən qılmalıdır. Təbii ki, insan bilərəkdən Fatihəni tərk etdi və yaxud da bilmərəkdən tərk etdi. Bilərəkdən tərk etdisə, namaz batildir. Namaz batildir. Qəsdən ərkanı tərk etmək namazı batılıyor. Amma insan bilmədən unutqanlıqdan tərk etdi. Əgər namaz içindədirsə, əgər namaz içindədirsə, həmin rəkəti qaytarır. Əgər namaz bitib və uzun müddət keçibsə, namazı qaytarır. Namazı təzən qılır. Təbii ki, bu namazda Fatihənin oxunmasında kiçicik bir ixtilaf var. Necə ki, bir hədisdə keçməkdədir ki, səhabəni çağırır və ona namazı öyrədəndə, o Müslim Salat hədisində, pis namaz qılan hədisində deyir ki, Qurandan sənə müyəssər olanı oxu. Bəzi alimlər buradan götürüblər ki, hər hansı bir ayəni, Qurandan hər hansı bir ayə oxusan, kifayət edər.
Lakin bu məşhur olmayan zəif rəydir. Əksəriyyətin, yəni və dəlillərə əsaslanan rəy odur ki, namazda Fatihanın oxuması vacibdir və əgər kim oxumazsa, onun namazda batildir. Burada müəllif geniş şəkildə bu yəni hissəyə yer ayırır, yəni namazda Fatihənin yeri. Lakin müxtəsər olaraq mən xülasəsini deyirəm ki, məşhur olan odur ki, Fatihənin hökmü vacibdir və digər ixtilaf hərçənd ki, məzhəb alimlərinə və s. deyən olub, lakin məşhur deyil. Daha doğrusu, zəif rəydir. Fatihə surəsini azaltmaq olmaz namazda, yəni naqisləşdir və hər hansı bir hissəsini, məsələn, bir ayəsini tərk etmək və yaxud da yarısını oxumaq və s. olmaz. Nəinki yarısı, heç bir hərfini belə tərk etmək olmaz. Lakin Fatihə surəsindən başqalarını olar. Yəni, Fatihə surəsi mütləq olmalıdır və ondan sonra əlavə istəsən, hətta bir kəlməlik ayəni belə oxuyub kifayətlənə bilərsən. Hətta oxumaya belə bilərsən. Lakin Fatihə surəsinin özəlliklərindəndir ki, mütləq oxunmalıdır. Yalnız aciz insan istisnadır. Ola bilər ki, insan Fatihə surəsini oxumaqdan aciz olsun. Məsələn, ağlını, yaddaşını itirmiş insan acizdir. Heç cür yadında saxlaya bilmir, oxuması yoxdur, filanı yoxdur. Yəni, lakin namaz qılmaq istəyir. İstisna haldır, amma normalda olmaz. Fatihə surəsi Quran elmlərini, yəni məğzini özündə cəm edir. Birinci olaraq, tövhid elmini, rubbiyyəti. Kim deyər, rubbiyyətə dəlalət nədir? Əlhamdülillah Rabbil Ələmin. Rabbil Ələmin elə Allah Subhanahu Taala'nın rubbiyyətinə dəlalət edir. Həmçinin əsma sifət tövhidi bəllidir. Biraz öncə deyək, Allah Subhanahu Taala Allah, Rabb, Ər-Rəhman, Ər-Rəhim, Məlik adlar keçməkdədir. Yaxşı, bəs ibadət tövhidinə İyyəkə nə'budu və İyyəkə nəstəyin. Yaxşı, İyyəkə nə'budu orada harada çıxartdıq ki, tövhid var. İyyəkəni öndə gəlməyi nə'buduka demədi. Allah Subhanahu buyura bilər ki, nə'buduka və nəstəyinuka. Sənə ibadət edirik və səndən istəyirik. Amma Allah buyurur ki, İyyəkə nə'budu. Yəni, damirin önə keçməsi və yenə işləməsi məxsusiyyət bildirir. Yəni, yalnızlıq bildirir. Yalnız. Yalnız sənə ibadət edirik və fikir versəz, Quran əslində nələrdən ibarətdir? Tövhiddən, Allahın əmir və qadağanlarından və əvvəlki ümmətlərin qissələrlə, düzdür? Dedik, tövhidin hər üç qismini özündə topladı. Hər üç qismini özündə topladı. Və həmçinin şəriət əhkamlarına gəlincə, yəni əmir və qadağanlar, yenə Fatihə surəsi mövcuddur. Kim deyər harada? Eyni İyyəkə nə'budu və İyyəkə nəstəin. Yəni, əslində bu ayə eyni vaxtda Allah subhanətədən necə istənməyi göstərir və Allah subhanətədən əslində əmr edir. Alsa əmr edir ondan bu cür istənməyi. Ona görə şəriət əhkamlarını özünü toxu. Həmçinin Məlik Yevmiddini kəlməsini Allah Tala din günü sahibidir. Allah subhanət hala qiyamət günü insanları haqq hesaba çəkəcəyini bildirir. Haqq hesaba çəkilmək insanın yəni nəyə dəlalət edir? Əmirlərə itaat etsinlər, qadağanları çəkinsinlər ki, haqq hesab günü üzləri də ağ olsun. Və həmçinin öncəki ümmətlərdən də qissələr var Fatihədə. O hansıdır? Ayən sonu. Ayrı məqlubi aleyhim və yəddalin. Demək, bizdən öncəki ümmətlərdən kimlər ki var, onlar yollarını azıblar və kimlər ki var, onlar zəlatə düşüblər. Hansı ki, onlar xristiyanlar və yəhudilərdir. Yəni, Fatihə surəsində qısaca olaraq həm tövhidə, həm əhkəmlara, əmir və qadağanlara, həm də eyni vaxtda öncəki ümmətlərə, onlar barəsində qissələrə dəlillət var. Həmçinin Fatihə surəsində tərbiyəvi önəm var. Tərbiyəvi önəm nədən ibarətdir? Birincisi, nəzəri elm tərəfi.
Allah Subhanahu taala nəzəri olaraq öyrədir ki, elmin olmalıdır. Bilməlisən, əlhəmdülillah, məsələn, həmd Allahadır. Sənin elmin olmalıdır ki, biləsən ki, həmd, bütün həmdlər Allaha məxsusdur. Və bu cürdə bütün ayələrdə nəzəri öyrətmə var. Eyni vaxtda tərbiyəvi tərəfi hardandır? Tətbiqat tərəfindən. İyyəkə nə'budu və iyyəkə nəstəyin. Yəni, təkcə elm kifayət etmir. Sən Allah talan tanıdın. Əlhəmdülə Rabbil ələmin, Ər-Rəhmənir-Rəhim, Məlik yevmidin. Sən nəzəri cəhətdən tanıdın. Amma kifayətdir mi? Yox. Tətbiqat lazımdır. Yəni, bizim şəriət bizdən təkcə elm tələb etmir. Bizdən nə tələb edir? Elmlə yanaşı əməli tələb eləyir. Elmlə yanaşı əməli tələb eləyir. Ona görə də elmi olub əməl etməmək cəhənnəmə sürükləməyin səbəblərindən bir səbəbdir və Fatihə surəsi elmlə yanaşı əməlin də vacibliyini öyrətməkdədir. Və həmçinin Fatihə surəsində insanların savab almalarının və cəza almalarının dəlaləti var. Həm savaba, həm də cəzaya, yəni qiyamət günü insanların etdikləri əməlin müqabilini alacaqlarında dəlalət var. Dəlalət hardandır? Məliki, yevmiddin, Allah subhanət hala din gününün sahibinin olmağını bəyan etməklə din günü nədir? Cəza günüdür. Din günü haqq hesab günüdür. Yəni, insanların haqq hesab olmaqla yaxşı əməl sahiblərinin təbii ki, əcrini, savabını və mükafatını və pis əməl sahiblərinin də cəzasını, yəni onun uqubəsini, yəni cəzasını görəcəklərini Allah-u bəyan edir. Ona görə Fatihə surəsi baxsaq, Quran bizə nəyi öyrədirsə, onun müləxxəs, yəni xülasəsini, hamısını Fatihə surəsi bizə öyrətməkdədir. İnşallah nəsib olarsa, növbəti məclisdə də Fatihə surəsinin özünün təfsir barəsində danışarıq. Subhanallah və həmdi, əşhədü əl-əliyyət, əstəğfirullah.